Yeni klinikada unikal əməliyyatlar icra olunub. İcbari tibbi sığorta çərçivəsində bədənin ən böyük damarı olan qarın aorta damarının anevrizmasının qapalı yolla təmir əməliyyatları uğurla icra olunub. Əməliyyat xəstənin qarın boşluğunu açmadan, bud nahiyəsinin qasıq hissəsindən balaca kəsiklə süni damar yerləşdirməklə həyata keçirilib. İlk dəfə olaraq yeni klinikada 4 xəstədə heç bir kəsik aparılmadan şah damar dediğimiz aorta əməliyyatlarını icra etdik. Bilirsiniz, əvvəllər bu əməliyyatlar çox pahalı bir əməliyyatlardır. Azərbaycanda özəllərdə icra olunurdu, 35-40 min manat civarında. Bəzən də xaricə gedirdilər, xaricdə daha bahalıydı, 35-40 min, bəzən 50 min dollar icra olunurdu bu əməliyyatlar. 2 günə 4 xəstə üzərində vətəndaş tərəfinə heç bir ödəniş olmadan, icbari sığortadan faydalanaraq bu əməliyyatları biz icra etdik. Bu əməliyyatlar qapalı yolla, yəni xəstənin qarnını açmadan, xəstəyə uzun narkoz dediyimiz vermədən və fəsadsız, təbii ki, hər bir işin özünün fəsadı var, amma müqayisə olunmayacaq dərəcədə açıq cərrahi ilə fəsadsız bir müalicə yöntəmini təklif eləmək, mən düşünürəm ki, bir uğurdur. Məlumat üçün bildirək ki, qarın aortasının anevrizması qarın damarlarının genişlənməsidir. Bu diaqnoz ölüm faizi kifayət qədər yüksək olan xəstəliklərdəndir. Abdominal aorta anevrizmaları da digər anevrizmalar kimi, yəni bədəndə mövcud olan damarlarda, damar divarındakı balonlaşmalardır. Bunlar qarın daxilində, döş qəfəsində və beyində ən çox sıx rastladığımız xəstəliklərdir. Və bu xəstəliklərin müalicəsi əvvəllər cərrahi olduğunu bilirdik. İnvaziv radiologiya artıq bu xəstələrə açıq cərrahiyyəsiz beyin anevrizmalarından qarın anevrizmalarına qədər bütün damar balonlaşmalarında invaziv radioloji müalicələr artıq dünyada qəbul edilib və birincili müalicələrdən biri olaraq sayılır. Paytaxtda belə unikal və çətin əməliyyatlar həyata keçirilirsə ki, hansı ki bu illər öncə mümkün deyildi və eyni şəkildə insanların büdcəsinə uyğun deyildi, artıq insanlarımıza belə bir xidmətləri verməyin qürurunu yaşayırıq. Barat doktor qeyd etdi, sözsüz ki, bu ölkə rəhbərinin bugünlər Azərbaycan vətəndaşına göstərdiyi dəyərin bariz nümunəsidir. Qeyd edək ki, briefing zamanı əməliyyat edilən xəstələrlə canlı bağlantı yaradılıb. Onlar özlərini yaxşı hiss etdiklərini bildiriblər.